Hamı dostlar, hər vaxtınız xeyir olsun. Dostlarımız bizə sual verdi ki, biz Leo Bankda yatırım edəndə pulumuzun batma ehtimalı varmı? Dostlar, Leo Bankda yatırım edəndə pulun batma ehtimalı yoxdur. Yəni siz səhimlərdir, kriptodur, fondlardır, qızıl, gümüşdür buradan hər nəsə bir şey yatırmırəndə pulumuz batmır. Yəni burada biz yatırım edib düzgün analiz edib yatırım etdikdə üremək istədiyin qiymətdən sata bilərək, yəni onu 1 il, 2 il, 5-ə 6 ay üreymiz nə qədə isə saxlayıb sonra istədiyimiz qiymətə dan sata bilərək. Yəni o vaxta sizin risk ehtimalı var ki, məsələn, yatırım etdiyiniz şirkət, məsələn, Apple şirkətinə yatırım etmişsiniz. Apple şirkətinə yatırım etmişsinizsə, məsələn, bu şirkətə yatırım etmişsiniz. Bu şirkətə yatırım etmişsinizsə, bu şirkət, şirkət məsələn sabah gün bir xəbər çıxadır ki, biz iflas edirik. Artıq sizin əlinizdəki olan pullar batmır, yəni də səhmlər dəyərdən düşür sadəcə. Məsələn, siz yatırım etmişsiniz 100 manat. Bu şirkət də aç ladı ki biz iflas edirik. Yəni biz iflas etdiyini duyurursun. Duyurudan sonra artıq onun səhmləri xeyl dəyər itirir. Və sizin əlinizdəki olan pulda nə qədər şirkətin səhmi dəyərdən düşərsə, əlinizdəki səhmlərin dəyər o qədər düşür. Məsələn 100 manat yatırmısınız sizə, şirkətin səhmləri 50% düşərsə, sizin də yatırım etdiyiniz məbləğ 50% düşür və siz onu 50% ziyanla satmış olursunuz. Çünki o şirkət iflas etdiyini duyurduqdan sonra o şirkətin təzədən potensial yüksəlişi çox güman ki olmayacaq. Çünki artıq o iflas duyurusunu eləp. Amma şirkət hər hansı bir iflas olmadıqda yəni aktiv şəkildə davam eləyir. Yəni döngüdür. Grafik fırlanır, dönür, hələnər, axır əvvəl qalxır. Alış da necə olur dostlar? Sizə də digər biril göstərmişdir. Məsələn, hər hansısa bir istədiyiniz bir şey daxil olursuz. <coughs> Burda alış düyməsini smaqla manatla deyil, ədədlə yazırsınız ki, yəni siz bundan neçə ədəd lazımdır. Ədəhsə tam odal yazmaq lazımdır ki, məsələn mənə 250 dənə bundan lazımdır. Bunun artıq manatla dəyəri çıxır və alış düyməsinə basmaqla, psö sizin gəlir portfelinizə düşür fazanda da eynidir. Sizə də burada satmaq düyməsi çıxır və satış düyməsinə basmaqla artıq ıı, istədiyiniz qiymətdən sata bilərsiniz, təbii ki, bazar qiymətinə uyğun yine qızılda səhmlərdə və ya xod digərlərində də eyni bir şeylərə göstərmək olur. Yəni dostlarımız bu barədə biraz çəkinir də yatırım etməyə, pulun batmağına görə. Yəni dostlar, o baxımdan da, yəni risk etməyən qazanmaz. Yəni, belə bir deyim var. Kənarı yəni, risk etmesək heçim qazana bilməz. Ona görə biz analiz edib risk etməliyik ki, gələcəyi bizə kazanç potensialı versin. Hansı şirkətlər də bizə uyğun olar, o da digər videolarımızda sizə göstərmişdim. Oradan da baxa bilərsiniz. Eyniylə sonra dostlar, bir də kripto. Kripto hələ ki yatırmaq məncə düz deyil, çünki bir balcı gözləmək lazımdır ki, Bitcoin təxmini 10.000, 12.000 qiymətinə einsin. Çünki bazar çox sərt şəkildə aşağı gəlməlidir. Yəni belə, hər hansısa bir yenə hmm, şirkət haqqında məlumat almaq istəsənsiz, bizə bildirin, onun istəyək.